Azərbaycan Respublikası Prezidentinin 30 May 2023-cü il tarixli qərarı ilə qaz təchizatı haqqında qanuna dəyişiklik olub. Bu sözləri Soxar Azərqə İstehsalat Birliyinin Yeni Qazlaşma və İnkişaf Şöbəsinin rəisi Teymur Cəfərov Açıq Qapı Aksiyası çərçivəsində media nümayəndələri ilə keçirilən görüş zamanı bildirib. Şöbə rəisinin sözlərinə görə, fərdi qazlaşma ilə əlaqədar vətəndaşlar müraciət etdikdə ilk növbədə yəni diqqət yetirməlidirlər ki, fərdi yaşayış evini yaxud hansısa bir tikilinin tikintiyə icazə sənədi olmalıdır. Yəni ilk tələb olunan sənədlərdən biri artıq bu qeyd etdiyimiz sənəd tələb olunmasıdır. Eyni zamanda əlbəttə ki, əgər qeyd etdiyimiz fərdi yaşayış evinin mülkiyyəti təsdiq edən sənəd, yəni çıxarış olacaqsa, bu binadan söhbət gedir, yəni torpaq sahəsindən söhbət getmir, tikilini hansı ki qazlaşdırılır, yəni o da o sənəddə qəbul ediləcək. Ona görə vətəndaşlarımızdan xahiş ondan ibarətdir ki, tövsiyəmiz ondan ibarətdir ki, bu qeyd olunan bu tələbə hansı ki artıq qanunla təsdiq olunub və bu ilin oktyabr ayının 1-dən artıq qüvvədədir, tikintiyə icazə sənədinin əldə olunmasını, vacibliyini yəni diqqətdə saxlasınlar. İndi kimdə bu sənəd yoxdursa, yaxud da ki çıxarış yoxdursa, tövsiyəmiz ondan ibarətdir ki, artıq bu sənədin alınmasına cəhd etsinlər. Eyni zamanda bir məlumat da çatdırmaq istəyərdim ki, bu qeyd etdiyimiz sənəd, yəni tikintiyə icazə sənədini Bakı şəhərinin inzibati ərazisində tikilən obyektlər üzrə Dövlət Şəhər Salma və Arxitektura Komitəsi tərəfindən verilir. Digər şəhər və rayonlarda, bölgələrdə müvafiq yerli icra orqanlarına müraciət edilə bilər. Şikayətlərin araşdırılması şöbəsinin rəisi İbrahim Kərbəlayev isə ötən ay sözü gedən şöbəyə daxil olan müraciətlərin sayını açıqlayıb. Birliyin Şikayətlərin Araşdırılması Şöbəsinə 2023-cü ilin sentyabr ayı ərzində müxtəlif instansiyalardan və birbaşa vətəndaşlardan ümumilikdə 888 müraciət daxil olmuşdur. Bunlardan 383 müraciət OpenText proqramı vasitəsilə, 505 müraciət isə elektron formada daxil olmuşdur. Daxil olan müraciətlər əsasən təbii qaza görə yaranmış borcun araşdırılması, fərdi qaydada evlərin qazlaşdırılması, kənd və yeni masivlərin qazlaşdırılması, sağasların quraşdırılması, qaz sağazının və qaz xəttinin yerinin dəyişilməsi və s. məsələlərdən ibarət olmuşdur. Daha sonra görüş jurnalistlərin suallarının cavablandırılması ilə davam edib.